Mərkəzdən topu oyuna Sumqayıt futbolçuları daxil edəcəklər. Topun yanında 22 nömrəli oyuncu Camal Camalovdur. Fit səsləndi. Camalın toxunuşu ilə qarşılaşma başlayır. Hər iki komandaya uğurlar arzulayırıq. Dağcıqda İmaməli Nağıyevi gördü. Ötürmə onun istiqamətində İmaməli Nağıyev. İmaməlinin zərbəsi və gol! İmaməli Nağıyev oyunda hesab açır. Birinci dəqiqədə ilk dəqiqənin tamamında İmaməli... Basa Adəni zərbəsi və gol! 2-0 oyun hesab, əla zərbə, baxımlı gol! Sumqayıt komandası. Qaytanın 3-cü golunu vurmağa yaxın oldu, amma Fəqan Kərimov buna icazə vermir. Top oyuna daxil edildi, amma 3-cü gol vurulur. Murad Hüseynov oyunun 19-cu dəqiqəsində. Təlimov, Emil Abbas Adəni oynayır, Emil topu qəbul etdi, çevrildi, Nicat Məhərrəmov! Nicat Məhərrəmov 24-cü dəqiqədə möhtəşəm zərbə ilə hesabı 4-0 edir. Tamerlan Binnətov mərkəzə meyllənir. Tamerlan Binnətov fərq azalır. Tamerlan Binnətov oyunun 33-cü dəqiqəsində. Emil ötürmə keçmədi. Bu dəfə isə keçir Murad Hüseynov. Murad Hüseynov dublədir. 38-ci dəqiqə topu rəqib qapıçının ayaqları arasında. Murad Hüseynov dəli ötürmə yaxşı alınır. Qapıya zərbə indirilir və Bayram Nuruzadə komandasının 6-cı qolunu vurur. 42-ci dəqiqə hesab 6-1 olur. Zərbə istənilən kimi alınmır. Daha doğrusu toxunuş var, korner olacaq. Murad Hüseynov ötürmə. Sənan Tahirov 44-cü dəqiqədə 7-1 edir hesabı. Emil Abbasadə əla ötürmə. Nicat Məhərrəmov dublədir. Emil Abbasadənin pası neydi elə? O necə ötürməkdi? Mükəmməl. Fit səslənir. Fariz Aslanov topa yaxınlaşır. Fariz Aslanovun zərbəsi və hesab arasındakı fərq azalır. 50-ci dəqiqədən, daha doğrusu 50 üstə gəlir 1-ci dəqiqədə Fariz Aslanov fərqlənir, hesabı 8-2 edir və bu qolla da oyunun finalıdır.